Jam Group Production takdim edin. Akşamınız hayır olsun hürmetli tamaşaçılar. Böylelikle 2005. yıldan itibaren efirde yayınlanan Maşın Reality Show yine de birbaşa efirde. Bugünkü mühteşem Maşın Show'sunu yakın 2 saat ərzində şərh edənlər həmkarım İlahi Şıklinski və mən Tofiq Orucov. İlahi, akşamınız hayır olsun. Akşamın hayır olsun Tofiq. Akşamınız hayır olsun hürmetli, değerli tamaşaçılar. Bildiğiniz kimi her Maşın Show hansısa bir hadisəyə mi deyə, hansısa bir məşhur əsərə, filmə həsr olunur. Və bax, bu möhtəşəm maşın da istisna deyil. Bu dəfə, deməli, 1925-ci ildə Amerikalı Francis Scott Fitzgerald tərəfindən yazılmış Dahi Gatsby, həqiqətən də dahi bir əsərə həsr olunub. Və əsasən də, bax, elə bu il 2013-cü ildə bu əsər ekranlaşdırılmış deməli variantı eyni adı Dahi Gatsby filmi üzərində qurulmuşdur. Həmin bax bu möhtəşəm maşın. Hal-hazırda eşitdiyiniz bax bu mahnı da həmin filmin əsas soundtrackidir. Virgin ifasında olan A Little Part in Never Killed Nobody belə adlanır və həmin bax bu rəqs qrupu Tivara, bax bunlar ilk maşın şovuna, yəni 2005-ci ildən buradadırlar. Yəni əsl dostlardır. Bəli, bəli. Hörmətli tamaşaçılar, beləliklə 12-ci maşın reality şovu başladı və deyim ki, sizə bugün düz 18 məşhur simalar, məşhur insanlar bu proqramın iştirakına çevriləcəklər. Beləliklə super show artıq start edildi. Qeyd edək ki, həmin o film, Dahi Gatsby filmi, hansı ki Azərbaycanda da çox böyük popularlıq qazandı, rejissor Baz Luhrmann tərəfindən çəkilmişdir və baş rollarda Leonardo DiCaprio, Tobey Maguire və Kerry Mulligan. Həmin filmin bütün bu havası hal-hazırda, bax burada, maşın şovda, möhtəşəm maşında yaşanır. Siz görürsünüz, bax bu rəqqasların kostümları, dekorasiyalar, bu çılçıraqlara yəqin ki fikir verirsiniz. Hər bir şey, bütün bu hava əsl Dahi Gatsby, möhtəşəm Gatsby və möhtəşəm maşındır. Bəli, beləliklə gəlin bu gözəl rəqsə baxaq, ardı bir neçə dəqiqədən sonra. Həmin bax bu rəqs qrupuna, bu musiqiyə görə, bu rəqsə görə. Hörmətli xanımlar və cənablar, əziz dostlar, 3 illik fasilədən sonra möhtəşəm maşın şov yenidən efirdədir! Mən inanılmaz gözəl tərtib olunmuş bu məkanda toplaşan bütün qonaqlarımızı, həmkarlarımızı, əziz dostlarımızı, ekran qarşısında əyləşən sevimli, hörmətli tamaşaçılarımızı ürəkdən salamlayıram. Və sizə, əziz dostlar, bu 18 gün ərzində əyləncə dolu bir proqram arzulayıram.
çok meraklı olacak, çok mühteşem olacak. İntrigalar, mübahiseler, mücadele, gruplaşmalar, gruplaşmalar da olacak. Olmaz olur mu? Bunsuz olmaz. Ama bu sözün yaxşı mənasında tabii ki hayata geçirilecek. Yani demek istedim ki, maşın şovu eğlenceli programdır, şov programdır. Ve bu programın gayesi, meramı da elə bundan ibarətdir. Birazdan, aziz dostlar, birazdan bizim iştirakçılarımızı biz burada görəcəyik. Məxsusi olaraq onlar üçün video çarxlar hazırlanıb. Biz tanıtım çarxlarını izləyəcəyik. Əslində onların belə xüsusi, məxsusi olaraq təqdimatına ehtiyac yoxdur. Çünki bu iştirakçılar ölkəmizin ən tanınmış, ən sevilən, şov biznesimizin ən popülər nümayəndələridir. Hazırsınız mı əziz dostlar? Bax, soruşacaqsınız. Nərgiz, sən burada nə edirsən? Bax, deyirəm, hazırsınız. Özüm də hazıram bu maşın şovaya. Və çox-çox xoşbəxtəm ki, bugün mən bu maşın şovunun bir parçası olacam. Və nədən mən buradayam? Elə-belə. Bizim iştirakçılarımızı təqdim etmək üçün. Sadəcə olaraq. Mənim bugün elə də böyük rolum yoxdur. Amma bir sual da verə bilərsiniz ki, biz... Maşın haradadır və ümumiyyətlə bizim o çox sevdiyimiz maşın şovunun təkrar olunmaz və əvəzsiz aparıcısı Murad haradadır? Hə, əziz dostlar, 2 saat ərzində bütün bu suallara cavab tapacaq. Hələlik isə sir qalsın, biraz intriqa yaradaq da, maşın şovu intriqa da, elə deyilmi? Bir alqışlarınızla təsdiqləyək bunu. Beləliklə, əziz dostlar... Artıq saniyələr qaldı, birazdan bizim iştirakçılarımızı burada görəcəyik. Əgər Ramil hazırdırsa, onda birinci iştirakçımızı yəqin ki, dəvət edəcəyik. Ramil oradadır. Orada gözləyir. Orada qarşılayır. Axşamınız xeyir olsun, xanımlar və cənablar. Bravo, Ramil sana! Hər birinizi mən də yenidən salamlayıram və Azərbaycanın ən baxımlı... Ən həyəcanlı və ən möhtəşəm maşın reality şovusu artıq Nərgiz xanım tərəfindən açıq elan edildi. Siz də intizarla gözləyirsiniz bizim ilk iştirakçımız kimdir? Hal-hazırda o mənə yaxınlaşır və budur. O hal-hazırda mənim yanımdadır. O kimdir? O Azərbaycanın ən məşhur DJ-i Çingiz Mustafayevdir. Çingiz, səni salamlayırıq. Necə hissedirsən özünü? Super, tam dinamik, tam pozitiv və tam güclü. Super, sənin əlin belə deyək də, dinc deyəmdir. Bugün burada artıq maşın jounun iştirakçısısan və sənin əlin maşında dinc deyənacaqmı? Əlbəttə, axıra kimi. Nə deyirik? Sənə uğurlar arzu edirik. Buyur mənim qardaşım. Hörmətli tamaşaçılar, beləliklə Nərgiz Cəlilova və Ramin İbrahimov sizi salmadı və artıq ilk iştirakçı DJ Çinanı dəvət etdi. DJ Çina onun əsil adı və soyadı Çingiz Mustafayevdir və Azərbaycanın ən tanımış DJ-lərindən də çox şən, çox pozitiv bir insandır, çox sadə bir insandır, hər bir kəslə dil tapa bilər. Mən onun haqqında isə belə deyərdim, yadlar arasında özünkü, özünkülər arasında yad. Çox güzel. Və Çingiz? Mən özümə məqsəd qoymuşdum ki, mən maşın şovu düşmək istəyirəm. Birdən həyatda nəsə köndü mənə qarşı və həmən gün gəldi. DJ Çina kimi tanınan Çingiz İtilinin qız bürcündə dünyaya gəlir və İtili məqsəd yönlüdür, axıra qədər məqsədindən dönməyən, bir qayda olaraq məqsədə çatmamış və rahatlanmağı bacarmayan bir adamdır. Mənə gəlir maşın şovda ilk dəfə DJ iştirak edir, qruplaşma. O, xoşum gəlmirdi, çox vaxt elə işlə baxanda gözdən düşürdüm mən bunları görəmdə və xoşlanmıram. Ümid edirəm ki, bu dəfə belə bir şeylər olmasın ki, tamaşıların gözündən düşməyək. DJ Çina, onu da başa düşmürəm niyə görə bura gəlib, çünki SMS baxımından çox kəsadlığı olacaq, kəsibçılıq çəkəcək SMS baxımından. O ki, qaldı onun orada güclü bir iştirakçı olmağına, inanmıram onu o qədər güclü iştirakçı olduğuna. Yanımda olan müvənləri tanımayıb, mənə tanıyanda mən şoka düşdüm. Kimisə adını desəm, biraz düzgün olmaz. Hamısı bir-birindən mənələr özünə görə ağıldır. Özümdən ağıldır, yalan deyərəm. Qız bürcündəki insanlar da üzüyorlar, rahat
xarakterli insanlardır. Və bu ilin Bürcün verdiyi imkanlar təbii ki, DJ Çinada əksini tapıb. Düzgün oynasınlar, təmiz oyun olsun, düzgünlük olsun, heç bir qruplaşma olmasın və oyun çaparsın. Sadəcə sözünüzü mamaya söz vermişdim ki, dimansınızsa gələm evlənirsən. Çox gözəl insanlar toplamışsınız bu dəfə və çox gözəl bir komanda var. Alqışlarınızla Ay Çinanı gözləyirik burada böyük məmnuniyyətlə və səbirsizliklə. Çingiz artıq buradadır. Mən səni oradan gözləyirəm Çingiz, sən buradasan. Xoş gördük. Salamlar, salamlar, hamınızı salamlayıram. Və tam sürətli və alqışlar səsləyirəm səslənəndisindən. Ay Çinaya bir sual vermək istəyirəm. Əvvəla söyləyim ki, dünya DJ-ləri ilə səhnəni paylaşan bizim Azərbaycanlı DJ-miz Çina! Çina, sən təbii ki, DJ-sən və mahnıları qarışdırmağı sevirsən bir-birinə. İndi burada necə, maşın şovda iştirakçıları da bir-birinə vuracaqsanmı? Əlbəttə ki, Mən deyirdim ki, yox, elə cavab verəcək, amma görürsünüz, deyir ki, əlbəttə ki. Çox maraqlı olsun, onların remix edib, maşın 2013 hitlər edəcəm onlardan və tam maraqlı olsun. Bu oyunda tam başqa cürə görsənsinlər və bizim iştirakçılarımız tam dinamik və tam pozitiv olsunlar. Təşəkkür edirəm, sənə uğurlar arzulayıram, buyur yerini tuta bilərsən. Və əziz dostlar, bilirsiniz ki, maşın şovunun araya ərsiyə gəlməsində bizim sponsorlarımız çox yaxından bizə dəstək olublar və mən indi ilk sponsorumuzu sizə təqdim etmək istərdim. Pak Dad şirkətinin nümayəndəsi Murad müəllim, buyurun. Murad müəllim, bilirsiniz də bizim ulduzlarımız, tanınmış ünlü insanlar çox şıltaq olurlar, kaprizli olurlar. Hər şərait onlar üçün yaradılıbmı? Bəli, yox, biraz danışın, nələr yaratmışsınlar? Bəli, biz Bakıda olaraq hamını salamlayırıq, bütün iştirakçıları, əziz izləyicilərimizi hamısını salamlayırıq. Biz Bakıda olaraq bir daha möhtəşəm maşın şovda iştirak elədiyimiz üçün çox sevincliyik. Oyun çaparsın. Va, inandırım sizi ki, iştirakçılarımızla bərabər bizim sponsorlarımız da həddindən artıq həyəcanlıdırlar. Uğurlar arzulayıram hamınıza və davam eləyirik, davam eləyirik. Artıq başladı qarışdırma. Artıq DJ Çina öz birbaşa işinə keçibdir. Bəli, bəli. Fikir verirsinizsə DJ-ni yedir. Və yeri gəlmişkən, DJ Çina 8 il bundan öncə Şaxta babaya məktub yazmışdı və ona xahiş etmişdi ki, o maşın şovunun iştirakçısı olsun. Şaxta baba deyəndə ki, o birbaşa olaraq Murad Dadaşova müraciət eləmişdi məktubla və vaxt gəldi, bugün Çina bu böyük səhnədədir. Və yenidən bağlanırıq Ramilə. Ramil, ikinci iştirakçımız oradadır mı? Xanımlar və cənablar, indi isə çox həyəcanla gözlədiyiniz ikinci iştirakçını sizə təqdim etmək istəyirəm. Çox uğurlu bir xanımdır, uğurlar qazanıb. Bəli, o bizim hər birimizin sevimlisi olan Günay İbrahimlidir. Ay, Günay, xoş gəlmişsən. Xoş gördük, səncə möhtəşəm reality show-da necə ola bilərəm? Əlbəttə ki, möhtəşəm. Həqiqətən də möhtəşəmsən və möhtəşəm uğurların olub. Möhtəşəm uğurlarını. İnşallah burada olacaq bu uğurun davamı. İnşallah. Sən mənim ürəyimi oxudun. Nəysə, əzizim, mən səni uğurluyuram. Bu qırmızı xalıdan keç və uğurlar olsun sənə. Tamaşaçılar, gənc müğənni Günay İbrahimli son zamanlar çox popülyaşıb və mən də sənə inanırdım manası ilə tanınıb. Mən isə özüm nə deyə bilərdim Günay haqda ki, qəşən zövqü var və geyimləri çox maraqlıdır. Hətta belə demək olar ki, Merlin Manor onun
bir hərəkətini təkrar etmişdi. Amma bilmədən, yəni yaşıl ciyərdə konsertdə, bəli, onun çox gözəl bir ağ geyimi var idi. Günay İbrahimli. Əslində özümü hiləgər sayaram bəzi hallarda. Çünki hal-hazırdakı dövrdə bu lazımdır məncə. Bilirsiniz necədir? Bu qızda utancaqlıq yoxdur. O demir, mən efir xətrinə belə olum, ay məni belə görsünlər. Beləyəm, vəssalam. Məni qəbul eləyənlə belə eləsin. Mən hər kəsinə münasibətim çox gözəldir. Hətta burada olan iştirakçılarla belə. Mənə elə gəlir ki, maşını udmağa hər kəs gəlir və hər kəs iddialıdır. İddialı olmasaydılar, hal-hazırda maşın şovda iştirak etməzlər. Həm verilişin əvvəlində, həm də axırında öz gücündən daha səmərəli istifadə eləsə, sonda həmin adamın uğur qazanmağı üçün imkanlar böyükdür. Çünki insanlarla münasibətlərində də uğur qazana bilir, eyni zamanda müxalifləri ilə də yola getməyi bacarır. Deməyəcəm, Neytir xan. Xoşum gəlmir bu sözdən. Elə deyərdim, hamının komandasında olacağım. Zəifdir, kimisə tutsun, inandırsın, əlindən tutsun, desin, mənə inan, mənə güvən, mən sənin arxanda dayanmışam. Bax, bu xasiyyətinə inanmıram. Qruplaşma bu, məncə normaldır, olmalıdır. Olmalıdır. Rəqiblərim arasında bəli, mənə qıcıqlandıranlar var. Ad çəkməyəcəm, özləri bilir. Niyə görə maşını mən udmalıyam? Niyə görə mən udmuyum? Əgər mən bu yarışmaya gəlmişəmsə, mən udmalıyam. Mən çox iddialıyam. Növbəti iştirakçımızı salamlayırıq. Gəl, əzizim, gəl. Hoş gəldin. Sacré papa, dis-moi où es-tu caché, ça doit. Bilirsən, sənə nə sualla müraciət eləmək istəyirəm. Sən də bəli birinci xanım iştirakçımızsan. Cəmi 4 xanım iştirakçımız olacaq əslində, əziz dostlar. Və təsəvvür edin, 14 kişi iştirakçımız. Necə mübarizə aparacaqsınız onlara qarşı? Ümumiyyətlə bilirsiniz, nə qədər desələr də ki, kişilər güclüdür, amma əlbəttə ki, qadınlar daha güclüdür. Əlbəttə ki, qadınlar həmrəy olmalıdır, çünki 14 nəfər kişi var. Görək də, amma ümumi götürsək, mənə gəlir ki, hər kəs bir-birinə rəqibdir. Düzdür, dostlarımızdır, amma burada dostluq biraz bir kənarda qalır. Əlbəttə ki, bu yarışma da, yarışmanın da öz qayda qanunları, kuralları var. Uğurlar arzuluyuram. Əziz dostlar, indi isə növbəti sponsorumu bura dəvət etmək istəyirəm. Liv Hospitalın nümayəndəsi Nuranə xanım. Buyurun, buyurun Nuranə xanım. Bizim iştirakçıların sağlamlığı keşiyində qalacaq. Elə deyil mi, Liv Hospital? Buyurun Nuranə xanım. Salamlar, axşamınız xeyir. Öncəliklə, əziz dostum Murada çox təşəkkürümü bildirmək istəyirəm. İstanbuldan gəldik, Liv Hospital olaraq bu möhtəşəm şovu da yer alırıq. İkincisi, çox qurulluyam bugün, çünki İstanbulda, Liv Hospitalda Azərbaycanlı olaraq Azərbaycanı təmsil edirəm və bugün burada, vətənimdə Liv Hospitalı təmsil edirəm. Və bir dahaki proqramlarda təbii ki, şok-şok açıqlama olacaq. Murad üçün Liv Hospital nədən bu qədər doğmadı? Əslində, Murad onu açıqlayacaq. Və İstanbulun ən öndə gedən, ən yeni tibbi avadanlıqlarla təchiz olunmuş və ən güclü tibbi kadrosuyla hizmət verir. Hər kəsə sağlam həyat, çünki həyat gözəldir. Təşəkkür edirəm. Mən bilirəm ki, bizim iştirakçılarımızın sağlamlığı yerindədir əslində, amma burada aləm elə bir-birinə dəyəcək ki, təbii ki, kimisə təzyiqi qalxacaq, düşəcək və s. Liv Hospital keşiyində duracaq hər zaman. Hanımlar və cənablar, intizarla gözləyirsiniz. Görəsəm, bizim növbəti iştirakçımız kimdir? Hal-hazırda. Onu sizə təqdim etmək istəyirəm. O, bizim dostlarının şaxa kimi tanıdığı və siz tamaşaçıların isə
Big Şaha, yani Şehriyar Ebilov'u bura davet etmek istiyorum. Şehriyar Ebilov, o bizim müşterilerden çoğuna iştirakçı olacak. Bravo! Hoş geldin sen benim aziz dostum. Teşekkür ederim. Çok şadım ki ben bugün buradayım. Necə sen? Necə istersen özünü? Eyvah! Yəqin ki görsənir de necə istəyir özümüzü. Bravo! Super görsənirsən ve super şovda super olmalısın. Şəhriyar, senin reality show təcrübən var. Hətta finalda belə olmuşsan. Burada necə? İnşallah nə məsləhət olacaq Allah tərəfindən o da olacaq. Biz isə şərəflə, ehtiyatla bu oyunu devam ettireceğim. Sana uğurlar arzuluyorum aziz dostum. Buyur. Hörmətli tamaşaçılar, beləliklə Maşın Reality Show'un növbəti iştirakçısı Şəhriyar Abilov, Showman, Big Show'un aparıcısı aktör və Reality Show'da güclü təcrübəsi olan bir insan. Şəhriyar Abilov, maşını qazanmaq üçün əsas silahım səbir, sadəliyim. Şəhriyar Əbilov çox yaxşı dostum. Şəhriyar Əbilov çox yaxşı insandır. Amma Şəhriyar Əbilov niyə görə bu maşın şova qatıldı, mən hələ də indiyənə qədər anlaya bilmirəm. O iştirakçıların içində yeganə insanam ki, 34 yaşım var, heç vaxt maşın sürməmişəm və maşın sürə bilməmişəm. Bilirsiniz, şov biznes nümayəndələri çox vaxt sürüşkən olurlar. Yaxın olanda da təhlükəli olur. Burada artıq adi sıravi insanlar deyil. Burada belə deyək də, baş kəsənlər yığılıb. Necə baş çəxardacaqsan, bilmirəm, amma inanmıram ki, Şəhriyar belə də iki gündən çox qala bilsin. Özü fikirləşəcək ki, mənim yemin deyil bu. İftira yaxsalar, səbrim dözməyə bilər. Yox, ürəyim istədiyi insanlarla qalsam, əlimi qaldırıb çıxıb gecəyəm. Qoyun elinin qız bürcündə dünyaya gəldiyi üçün xarakterində həm yumşaqlıq, həm kəskinlik müşahidə olunur. Verilişin İlkin məqamlarında onun işləri bir qədər problemi olacaq. O problemi atlaya bilsə, verilişin sonunda uğur qazana bilər. Ən çox tanınan insanlar daha təhlükəlidir mənim üçün. Yəqin ki, məndən qorxanlar məni çıxardarlar. Çox istəyərdim ki, Şəhriyar maşını qazansın. Məsələ, bu şovda ən lazımlı, yəni ehtiyacı olan, maşına ehtiyacı olan Şəhriyardır, amma mənim inanmıram. Hamısı maşın var orada, bir dənə mənim yoxdur. Ona görə ən layiqli dənə mənim. Qardaş, sən burada nə işin var? Şəhriyar, bıx şovunun aparıcısı. Bıxlar yerindədir. Şəhriyar, sənin məlumatın varmı bilmirəm, amma mənə xəbər çatdı ki, iştirakçılarımızdan biri söyləyir ki, əgər maşın uçsam, Şəhriyara ərmağan edəcəm. Xəbərin var, yoxsa yox? Mənə? Bəli, bəli. Kimdir ki o? Onu söyləyə bilmərəm. Adın deyin də mənə, mən ona bir təşəkkürümü indidən bildirim. Deyən da, intriqa var axı, hələ 18 gün qabaqdadır. Doğrudan, doğrudan, düz deyirsiniz. Sənə uğurlar arzu. Təşəkkür edirəm! Hadi girəm. Növbəti hörmətli sponsorumuz LG mobil telefonlarının Azərbaycandakı rəsmi distributoru, smartfon şirkətinin direktoru Ceyhun Əliyev. Ceyhun Əliyev gəldi. Axşamınız xeyir olsun, sponsorlarımız da, iştirakçılarımız qədər çox yaraşıqlıdır, onu söyləyim əziz dostlar. Buyurun, siz necə dəstək olacaqsınız iştirakçılarımıza? Əvvəla axşamınız xeyir. Biz LG mobil telefonlarının Azərbaycanda rəsmi distributorluğu olan Smartone şirkəti olaraq bu şovda iştirak etməyimizdən çox qürur duyuruq. Murad bəyə də, sizə də təşəkkürümüzü bildiririk. Biz inşallah bu şovda telekommunikasiya partneri kimi çıxış edəcəyik, sponsoruq həm də. Çalışacaq ki, iştirakçılarımızın ailəsi ilə, ailə üzvləri ilə daimi əlaqəsini yaradaq, əlaqə saxlasınlar. İstər... Pulsuz. Tamamilə pulsuz, tamamilə pulsuz. Narahat olmaya bilərlər. İstər video görüntü olaraq, istər telefon danışığı olaraq. Yəni, daimə yanlarındayıq.
narahat olmaya bilərlər. Çox sağ olun. Mən çox təşəkkür edirəm sizə. Təbii ki, bu çox vacibdir əlaqə saxlamaq. Çünki onlar 18 gün ərzində ola bilər ki, ailələrini, övladlarını, nə bilim, atalarını, analarını görməsinlər. Çox təşəkkür edirik bu əlaqəyə görə. Sağ olun. Davam edirik. Rami! Eşidirəm mənim əzizim və növbəti iştirakçımızı sizə təqdim eləmək istəyirəm. Çox gözəl bir xanımdır. Hər kəs onu belə deyək də, tanıyır, bəyənir, sevir və ona görə də bugün bu möhtəşəm maşın reality şovundadır. Və onu sizə təqdim etmək istəyirəm. Roza Zərgərli! Roza xanım, hər zaman kimi çox izahlar görsənirsiniz və necəsiz? Super, super, super! Çox gözəl, super, super, pozitiv enerji alır bizim tamaşaçılarımız və sizə bir sual vermək istəyirəm və həqiqətən də çox düşündürücüdür. Sorğu aparılıb, biraz özümüz də maraqlanmışıq. Bütün iştirakçılar səndən biraz çəkinirlər. Niyə? Məndən çəkinmək lazımdır, məni sevmək lazımdır. O zaman səni sevimli tamaşaçılarımızın nəzəri altında göndərirəm. Hörmətli tamaşaçılar, beləliklə növbəti iştirakçı Atəş mahnısının klipi ilə səsküyü salanı ifaçı popülər müğənni və gözəl xanım Roza Zərgərli. Zərgərli Roza əvvəllər sadəcə Roza idi, indi isə Roza xanımdır və buna özü xahiş edir. Belə bir müraciəti yaşla bağlı deyil, qətiyyən söhbət statusdan gedir. Müğənni Roza Zərgərli. Səmimi olsam, düşünürəm ki, çox insanlara silahsız qoya bilərəm orada. Roza Zərgərli qoyun elinin qoç bürcündə dünyaya gəlib çılğıncasına münasibət bildirməklə özünə qarşı rəqiblərin sayını çox aldır. Özümü hiyləgər saymıram, çünki çox sadə lövəm. Sadə yox, sadə löv. Demək olar ki, iştirakçıların arasında siyahanın tam 80% dostlarımız. Amma gedişatda biləcək nə qədər yaxın dostlarımdır. Ehtiyat elədiyim hələ ki, heç kim yoxdur. Heç özümə də deyə bilmirəm ki, səs toplaya biləcəm ya yox. Sözü deyəndim, sözün dağında dayanan insanda belə iddialı xanımdır və belə deyək də, liderlik, qruplaşmanın başında dayana bilər. Azart, adrenalin mənim ən sevdiyim məqamlardır. O azartı, adrenalini yaşamaq istəyirəm. Heç zaman istəməzdim ki, maşın reality show-a gəldiyim andan o insanlığım, o sadəliyim tamaşaçının gözündə 180 dərəcə dəyişsin. İstəyərdim, elə necə var idim, elə də qalım onların gözündə. Düşünürəm ki, mən bütün reality show-da susan iştirakçılardan olacağım. Roza xanım səs qazanacaq. Müğənni kimi deyə bilmərəm, amma bir gözəl xanım kimi, bir gözəl sima kimi qazanacaq. Rəqiblərimin arasında məni qucaqlandıran 3 isim var. Murad müəllim, maşın müəllimdir, mən getdim. Tamaşaçılar, əziz qonaqlar, Roza xanımın bildiyim qədəri ilə bir neçə peşəsi var, yəni bir neçə peşəyə sahibdir, elə deyilmi? Və bu peşələrdən biri də rejissorluqdur. Roza xanım, 17 nəfərə burada rejissorluq eləyə biləcəksinizmi? Və istəyirsinizmi bunu? Rejissorluq peşəmdə hər halda ki, eləyə bilərəm. Nə olacaq? Atəş olacaq, atəş olacaq. Atəş də olacaq, atəş qəşanlıq da olacaq. İnşallah! Təşəkkür edirəm, burdan arzulayırıq. Əziz dostlar, hörmətli tamaşaçılarımız, daha bir sponsorumuz haqqında danışmaq istəyirəm. Bu Greenwich dükkanlarıdır. Əgər siz
dünyanın bütün brand saatlerini elde etmek istəyirsinizsə, Greenwich dükkanlarına müraciət edin. Mən çox teşekkür ederim, onların nümayəndələri buradadılar. Amma bilmirəm, soruşa da bilmirəm onlardan ki, o brand saatlerden bizim iştirakçılarımız da alabilecekler yoksa yok, bunu biləcəyik 18 gün ərzində. Ve aziz dostlar, icazə verin, aziz rejissorumuz, eğer siz mənə icazə verirsinizsə, mən de bir təşəkkürdə bulunmaq istəyirəm. Təbii ki, bugünkü libasımı məxsusi olaraq maşın şov üçün hazırlayan gənc, istedadlı modelyer Günel, ben bu zamanı sana alıyorum. Hanımlar ve cənablar, indi isə növbəti iştirakçımızı sizə təqdim eləmək istəyirəm. 4 xanım iştirakçısı var demişdik və onlardan növbətisi gəlir, hal-hazırda yaxınlaşır. Bu çox gözəl, ecazkar və mənim həmkarım Günel Hümbətovadır. Günel xanım, hal-hazırda qırmızı xalıya yaxınlaşır. Onu qarşılayıram hal-hazırda mən. Hoş gelmişsin Günel. Necəsən? Allah. Doğrudan da süpersən, süper görsənirsən və sənə bir sualım var. 4 xanım iştirakçısı var. Xanımlarla qruplaşıb kişilərin başına oyun açacaqsınız yoxsa özünüz tək yarışacaqsınız? Belə deyək də, sabahdan etibarən yalnız-yalnız görə bilərsiniz. Əvvəlcədən heç nə demək istəmirəm. Çox gözəl, bunu oyun göstərəcək. Onu demək istəyirdi Günel. Buyur Günel. Tamaşaçılar, beləliklə, möhtəşəm maşın reality şovunun daha bir iştirakçısı Günel Hümbətova, gözəl xanım aparıcı, seriallarda rol alan aktrisa və öz etirafına görə böyük maşın həvəskardır. Günel özü dəfələrində, öz müsahibələrində bildirmişdi ki, o öz nailiyyətlərinə görə, həyatda əldə etdiyi nailiyyətlərinə görə heç kimə və heç nəyə borçlu deyil. Və bildirmişdi ki, pərəstişkarlar çoxdur, amma ürəyinə hələ də heç kimi yaxın bıraxmır. Günel Hümbətova, bu yarışmada əsas silahım təmkinli olmaq, mübarizə aparmaq və maşının sonunda əldə eləmək. Verilişin ilk verilişlərində əlbəttə özünü çox sərbəst silahı hiss edəcək, amma verilişin axırına yaxın gücü tükənməyini görəcək və beləliklə, ola bilər ki, verilişin axırına qədər enerjisi çatmasın. Əslində, bəzən deyirlər ki, mən hiləgərəm. Amma yox, hiləgər deyiləm əslində. Ümumiyyətlə, deyim ki, yarışmada ən az yaşlı olan iştirakçılardan biri mənəm. Mən hər kəsdən ağıllı deyiləm orada. Günel tutduğundan əl çəkən deyil. Günel çox cəsarətlidir və Günel hətta rəqibini amansızcasına yox edən bir rəqibdir. Qarşımdakını çox belə deyək də, pis şəkildə xətrinə deyə bilərəm. Şov biznes nümayəndələri içərisində xeyr, dostumdur deyə biləcəyim heç kəs yoxdur və heç kəsə demirəm, heç bu haqda deməyə də düşünmürəm. Orada hətta elə bir iştirakçı var ki, mən hətta dedim, onlar bərabərdilərmi? Orada nələr baş verəcək? İştirakçılar içərisində bir nəfər var, qadın deyil. Özümdən onu çox zəif iştirakçı hesab edirəm. Sözümlə yəqin ki, həmin insanı oturturaram yerinə. Koyun elindən şir bürcündə dünyaya gəldiyi üçün bu insan bir sifətlidir, bu insanda aktorluq qabiliyyəti demək olar ki, yoxdur. O çalışır ki, necə varsa həqiqəti çoxbağlığı ilə üzə desin. Ümumiyyətlə, mübarizədə, mübarizənin növündən asılı olmayaraq, heç bir mənim üçün heç bir fərqi yoxdur. İstər qarşımdakı qadındır, istər kişidir. Niyə mən udmalıyam? Çünki mən istəyirəm. Mücadiliyə. Günel, maşın şov tarixində artıq 2 aparıcı qalib olub. Yəni, ehtimal var ki, bu dəfə də aparıcı aparsın maşını. Necə inanırsan buna yoxsa yox? Nərgiz xanım, mən elə ona görə gəlmişəm.
Maşın mənimdir. Çox gözəl, bax, görürsünüz, nə qədər özündən razı və özünə güvənəndir bugün günün. Arzuluyuruq sənə uğurlar, çoxlu-çoxlu uğurlar günün bu yerindədir. Biş Atelinin satış müdürü Kənan müəllim buradadır. Onu dəvət edirəm. Kənan müəllim, xoş gəlmisiniz. Əgər siz buradasınızsa, mən belə anladım ki, bizim iştirakçılarımız Cümeyra Atelində qalacaqlar. Aa, 5 ulduzlu Ateldə. 5 ulduzlu. Buyurun, necə şərait yaradılacaq orada? Axşamınız xeyir, Nərgiz xanım. İştirakçılarım üçün tam qəşəng şərait yaradılacaq. Əvvəli onu deyim ki, Cümeyra Bilgə Biş Atelinin rəhbərliyi adından və 600 nəfərlik kollektivi adından bütün televiziya qarşısındakı tamaşaçılarımızı, sponsorlarımızı və təbii ki, iştirakçılarımızı salamlayırıq. Möhtəşəm bir şovdur. Möhtəşəmliyi də ki, təbii ki, bu həyəcandan hiss olunur. Hələ bu harasıdır? Bizim də çox sürprizlərimiz var. Günlərinin çox hissəsini bizimlə keçirdəcəklər, bizim ateldə keçirdəcəklər. Ona görə bir daha hamısına uğurlar diləyirəm, sürprizlərimizi gözləyin. Yəni, yemək, içmək, qalmaq hamısı sizdəndir. Mən sizə uğurlar arzularım. Çox təşəkkür edirik Cümeyra Bilgə Biş Otelinə. Təşəkkürlər alqışlarınızla. Ramilə gedirik, Ramilə. Əziz dostlar, deyilsən növbəti iştirakçımızı dəvət etmək istəyirəm. Çox sevilən aparıcıdır, mənim həmkarımdır və Doğma ATV kanalının simalarından biridir. Aydana Xundovanı sizə təqdim edirəm. Bizim növbəti xanım iştirakçımızdır və onu hal-hazırda qarşılayıram. Sən də xoş gəlmişsən Aydan. Aydan, deyirlər ki, su aydınlıqdır, amma maşın mən fikirləşirəm ki, aydınlıqdır. Razısan? Tamamilə düz deyiblər. Maşın mənimdir, bir də iştirakçılardan xahiş edirəm maşınımı cızmayın. Adım Aydan, familiyam Axunzadə. Əslində, hiləgər olmağı istəyərdim, amma bacarmam. Dovşan elinin oxatan bir gündə dünyaya gəldiyi üçün ilk verişlərdən tamaşaçıların rəğbətini qazanacaq və verilişə xüsusi bir təravət gətirəcək. Maşını ona görə mən udmalıyam ki, birincisi, maşınsız məni evə buraxmayacaqlar. Sürəti sevirəm ona görə. Həm də maşın istəyirəm. Çox cəsarətli qızdım. Onun əlində ilanı görəndə və ilanı, o necə ilanı öpür görəndə, dedim, mənim dahi sənə sözüm yoxdur. İstifadə etdiyim kəlmədən çox-çox özür istəyirəm. Amma orada elə adamlar var ki, valla ilandan da qorxuludurlar. Məqsədə çatmaq üçün hər vasitə, amma insanlığı itirmədən. Yəqin ki, namərdlik məni insanların gözündən sala bilər. Əlbəttə qətiyyətlidir, amma çox vaxt daxili gücü bu qətiyyətliyin axıra qədər gedib nəticəni əldə etməsinə imkan yaratmır. Təbiətcə sakit insanım. Amma bir insan mənim dediyimi eşitməyəndə o demək deyil ki, qulaq asmır. Sadəcə olaraq başa düşmək istəməyəndə o məni özümdən çıxardır. Mən bu yarışmada özümün nə qrup rəhbəri kimi, nə də qrup üzvü kimi görmürəm. Bilirsiniz necədir, belə o axırıncı mərhələlər var, 3-4 nəfər qalır belə. Ora qədər mən inanıram ki, gəlib çıxsın, amma ondan o tərəfə inanmıram. Çünki ən azından xanımdır da. Qalib olsam, maşın qazanacam. Məğlub olsam, itirəcəyim heç nə yoxdur. Mənə problem lazımdır, mənə maşın lazımdır. İşinin aparıcısıdır. Aydan, bu şarım köməyinizə çatacaq mı maşın şovda?
Şarm əslində həyatda insanın ancaq şəxsi həyatında diqqət mərkəzində olarkən köməyinə çata bilər, amma maşın şovda əsas dözümlülük, ədalət və təmkin lazımdır. Yox, mən fikirləşirəm ki, hər halda o şarmı da nümayiş etdirmək lazımdır verilişdəki kimi. Xahiş edirəm, mən bütün kartları burada açmaq istəmirəm. Onda sirkimi saxlayaq və Aydanı yola salaq. Buyurun, Aydan. Təşəkkür edirəm. Çox minnətdar olduğumuz növbəti sponsorumuzu bura dəvət etmək istəyirəm. Mətanət A şirkətinin ictimaiyyətlə əlaqələr üzrə şöbəsinin müdiri Tural bəy. Xoş gördük, xoş gördük. Valla, mən bilmirəm, burada maşın şovda su vaxtdan zatdan da istifadə edəcəklər. Biraz anlamadım onu. Açıqlayın, xahiş edirəm. Axşamınız xeyir olsun. İlk öncə Mətanət A şirkəti adından hər birinizi salamlayıram. Həqiqətən, uzun müddətdir hər bir Azərbaycan ailəsinin, dünya Azərbaycanlıların ailəsinin evində bu cür möhtəşəm bir telelayihə yox idi. Və biz bunun həqiqətən hiss edirdik. Və mən nəhayət çox şükürlər olsun ki, bugün bu telelayihə araya ərsəyə gəlib və biz də sponsor olaraq bu sizlərlə bir yerdə olmaqdan böyük məmnunluq duyuruq. Bunun üçün başda Murad müəllim olmaqla bütün M qrup kollektivinə dərin təşəkkürümüzü bildiririk və sponsorlardan biri də Mətanət A şirkətinin istehsalı olan Ağdağ suvağıdır əslində. Bizim illər ötdükcə misyonumuz dəyişməyir. Evimiz Ağdağla suvanacaq, hamı sağlam qalacaqdır. Əslində bizim sponsorluq, yəni bir sponsorumuz mobil xidmət göstərir və s. və laxır, biz isə maşın şov boyunca və ondan sonra bütün iştirakçılarımıza sağlam məkan, ekoloji, sağlam mühit bəxş etməyə çalışacaq. Və mən hər bir iştirakçıya uğurlar arzulayıram. Ümid varam və inanıram ki, daha əvvəllər olduğu kimi bu maşın şovda hər bir Azərbaycanlının yaddaşında xoş izlər bıraxacaqdır. Təşəkkür edirəm. Mən təşəkkür edirəm və mən də ümid var olmaq istəyirəm ki, bu şovda qalib gələn iştirakçımız birdən də indi evində təmir eləmiş olsa, sizin o Mətanət A şirkətinin suvaqlarından istifadə edə biləcək. Biləcəkmi, yoxsa yox? Hə, yox. Nəinki qalib gələn, biz bütün iştirakçılarımız üçün yəqin ki, ənənəvi formada, daha yeni kreativ formada hədiyələrimiz olacaqdır. Çox sağ olun, söz verdi ha. Və davam edirik, təşəkkür edirik, çox sağ olun. Davam edirik, əziz dostlar. Maşın şov soundtrackinin müəllifi Nadir Nəxtbul. Bilmirəm nəyə görə Nəxtbuldur amma Nadirdir. Haradadır? Axşamınız xeyir. Hə, oradan. Maşının şov yenə göstərir şov. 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 Maşının şov. Maşının şov. Mənim maşınım sanki ağır çəkili tanki. Mənim maşınım edəcək səni dəli biznes banki. Yolda yenə soğula, ruhun qəlqəldə yox qoğura. Axtar məni dövçün sünəti zəlatda, axtarı məni Interpolda. Gözlər məni hürür təsdi, istəmirəm bu yolda mənlik. Səni yürün maşinlə yediyəsinə dəndəcə tüməşdə şişirik mənlik. Fırmaq verkən necə səsliz, biraz qədədə zəsəliz. Mənim maşınım qədəyəm ümüm İndi istik səskanlıya geçsin yoldun dağına. Hoşlar mənə yoldun edilsin kimsən. Necə dəngmən yardıma. Bu haşırla gütkün kimi haşırın gütkən bir et qadına. Sevgilə hiç kəlkiyyətə törpənirsən. Mən artıq çatıram. Çoxdandı bu his. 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 Bu maşını sən də qoya bilərsiniz. Bilmirəm nə sürürlər Vatikanda, nə sürür Dalai Lama.
Məsəl tırtılaş sən təşən təşən qalda ahta Dəmiyən günləri gəlbim Qadrı den kəzli dənadam Dözlə ıqlıqdan xatıqın izvətli Amma necə rahatam Söndəyində zil hızdaysın Nə sürür adriyəm əliyəmə Necə maçlı qızın çıxmakidən İnsəndə dünləsin amma əlbina Mövdəyət hızlıqdır gerədə Mənim faralarım dörtlər günəş Sən qədırlar bu gənin səslər Mənim üçün pıçıltı gülüş Dəribədə bu nəzələbədə sən ödəmizərlər Bir həyəcana saldı Məni yandırır Sözləri Ya da davam etməlidir show Çoxdandır bu his Çoxdandır bu his Çoxdandır bu his Bu maşında sənə də boya biləcəm Çoxdandır bu his Çoxdandır bu his Bu maşında sənə də boya biləcəm Çoxdandır bu his, çoxdandır bu his Çoxdandır bu his, bu maşında mənə qoya biləcəm iz Çoxdandır bu his, çoxdandır bu his Çoxdandır bu his, bu maşında sən də qoya bilərsən iz Çox sağ ol Tamaşaçılar, möhtəşəm şov davam edir və möhtəşəm şovunun növbəti iştirakçısını sizə təqdim eləmək istəyirəm. Və gəlir hal-hazırda yaxınlaşır qırmızı xalıya İntiqam Rüstəmov. Onu ehtiramsız təsəvvür etmək olmazdı, amma bu gün burada, bu yarışmada artıq siz onu tək görəcəksiniz və əzizim, mən sənə uğurlar arzu edirəm, buyur. Tamaşaçılar möhtəşəm maşın şovusunun səhnəsinə meyxanaçı, artıq dünyaca məşhur iki qardaşdan biri, Davayda Svidaniya meyxanasının müəllifi İntiqam Rüstəmov dəvət olunur. İntiqam həmin o iki qardaşdan biridir ki, hansılar ki, vaxtı ikən Filip Kirkorovu və Timotini bir-birinə nəyə ki, rəqibətə düşmən etdilər. Rüstəmov İntiqam Fətulloğlu 1968-ci ildə Sumqayıt şəhərində anadan olmuşam, həyata gəlmişəm. Verilişin çox hissəsində intiqam çıxış edəcək, çünki onun bürcü hava ünsürlüdür. İstər od, istərsə də torpaq ünsürləri ilə yola getməyi bacarır. Veriliş də od ünsüründə başlayıb, torpaq ünsüründə bitəcək. Həm onlara dost kimi görünəcək, həm də eyni zamanda öz mövqeyini də qorub. Saxlamalı, məqsədinə çatmağı bacaracaq. Maşını qazanmaq üçün əsas silahım, yəqin ki, mən bilirəm, səbirli olmaq, təmkinli olmaq. Mən özümü iləcək saymıram, sadə bir insanam. Sadəliyimdən də çox vaxtı yoxsa istifadə edirlər. Mən sevənlərin təxmini sayı 1000 olmaz, mənə yaşı 1 milyon olar. Çünki bizim TikTok-a davaya dəsvidənə, Meyxanasına da 62 milyondan çox adam baxıb. Bir mahnı ilə əgər bu qədər populyar olublarsa, yəqin ki, bura gəlib, o da elə bu maşını qazanmaq, növbəti uğur elə bu maşını qazanmaqla olacaq. Onu 100% əvvəlcədən proqnoz eləyə bilərəm ki, hər iştirakçıdan sonra siz deyəcəksiniz, davay da svidaniyə, tıqtatakoy. Çox istəyərdim ki, maşın şovda artıq siz mövzunu dəyişəsiniz, başqa bir mövzu ilə yadımızda qalasınız. Ümumiyyətlə, mən bu şov proqramına elə Əsas qatılmağımın birinci növbədə maşına qədər yox, mən oraya gəlmişəm ki, xalqa öz psixologiyamı bildirim, özümü tanıtdırım dərindən. Mən elə gəlir ki, yoxdur mənim rəqib orada, mən də SMS-də. Yarışmasında hər zaman birincisiniz, hər halda son vaxtlar. Necə olacaq, özünüzə güvənirsiniz, bu dəfə necə olacaq maşın şovda? Bu dəfə inşallah birinci növbədə bütün Azərbaycan xalqını salamlayıram. Bu günləri mənim atamın ad günüdür. Həm də kiçik qardaşım Ehtiramın oğlu dünyaya gəlib həm də bugün. Adını da Hüseyin qoymuşuq. SMS-lərdən də mən narahat döyürəm.
Allah'ın bəli arxayına SMS-lərdən, çünki Azərbaycan xalqı bizim şifahi xalq ədəbiyyatı, folklorumuz olan meyxana janrını çox sevirlər. Mən bilirəm ki, mənə bəs qədər dəstək olacaq. Əlbəttə ki, tamaşaçılarımız dəstək olacaqlar, amma əziz tamaşaçılar, təkcə intiqama yox ha, bütün iştirakçılarımıza SMS göndərin. İncimirsiniz ki? Yox, buyurun, buyurun, təbrik edirəm, umurlar arzulayıram. Və növbəti iştirakçımız. Mənim əzizlərim, indi isə sizə növbəti iştirakçımızı təqdim eləmək istəyirəm. Növbəti iştirakçımız hal-hazırda yaxınlaşacaq və hazırlaşır o. Bizim növbəti iştirakçımız Mirsalam Mirsalamovdur və hal-hazırda o bizə yaxınlaşır. Onu dəvət edirik qırmızı xalıya və ona uğurlar diləyib yola salacaq sizlərin Nərgiz xanımın yanına. Xoş gəldin Mirsalam, bir daha səni salamlayıram. Hər vaxtınız xeyir, hamının axşamı xeyir olsun, hamıya uğurlar arzulayıram. Mən də sənə uğurlar arzulayıram, mənim əzizim. Möhtəşəm maşın şovusunda maşın iddialı daha bir şəxsi. Pozitiv və şən insan vaxtı ilə süfrəm üzverişində parısı Mirsalam Mirsalamovdur. Qeyd edək ki, Mirsalam Mirsalamov. Maşını qazanmaq üçün əsas silahım, yəqin ki, çox güman əlim olacaq, çünki orada əlimi saxlamalıyam maşının üstündə. Mirsalam deyəndə insanın üzündə gülüş olmaya bilməz. Bu insan pozitivdir də, elə belə də. Ona otur, ancaq gül, ancaq yaxşı bir şeylər fikirlər. Amma belə xasiyyət üçün kim istəyir ağır olsun, kim istəyir yüngül olsun, o mənə adət olan bir məsələdir. 120 kilo, mənim üstün cəhətində o birisi istirakçılardan, konkret olaraq. Ümumiyyətlə, mənim heç kimlə pis əlaqəm, belə pis ünsiyyətim yoxdur. Onun xətrinə dəyə bilərlər orada, biraz küsəyəndir. Amma xətrinə dəyəsələr də o yenə də çıxacaq aradan. O bilirsiniz necədir, o balıq olur əldə belə, basırsan belə, qurt qaçır belə. Mirsalam elə bir adamdır. Mən udmalıyam, mən elə söz deməmişəm maçda mən udmalıyam. Mən udsam da pis olmaz yəni belə. SMS yarışmasında ən çox ehtiyat etdiyim iştirakçı YouTube-da ən çox baxılan, videosu baxılan adam ola bilər. Verilişin əvvəli onun üçün qismən uğursuzdur. Verilişin gedişində əgər öz mövqeyini qoruya bilsə, axırda uğur qazanmağı ehtimalı çoxdur. Mən qrup rəhbəri olacaqmsa, qruplaşma olacaq. Belə qrup rəhbəri olmayacaqmsa, heç bir qruplaşma da olmayacaq. Yaxşı deyə mənə ixtiyar verilməsin, deyə kim qaldı qalsın, kim getdi, yetsin də belə. Ola bilər ki, qruplaşma olsun. Ola bilər ki, burada nəsinə xoşuna gəlmədi. Yaxşı diplomatik tərəfdən onu elə eləyə bilər ki, yəni, haqsız çıxarda bilər, bilmirəm. Nəsə elə bilər? Yəni, onun çox diplomatik oğlandır. Buradan keçər ora. Oradan bura keçər. Amma əslində, ağıllı oğlandır. Allah hamının canı sağ eləsin, hamıya da maşın qismət olsun. Sualın bilmək ki, hobbiniz. Yemək, yemək. Mirsalam, artıq neçə illərdir ki, televiziyada çalışırsan. Yəqin bu yolları, bilirsən də, qalib gəlməyin yollarını, qazanmağın yollarını. Yox, mən bir dənə... Bilmiş olarsan. Yox, mən bir dənə yol bilirəm. Evdən Expo Center-ə. Başqa heç nə yox. Sənə uğurlar arzulayırıq. Buyur, Mirsalam. Əziz dostlar, növbəti sponsorumuzu dəvət etmək istəyirəm. Viva Şiriniyyat evinin nümayəndəsi Eyvaz müəllim. Sizsiniz, yanımda dayanmışsınız. Bu Şiriniyyat Viva-dandırmı? Ay, çox gözəl, çox möhtəşəm. Ağzınız şəhər olsun. Ağzınız şəhər olsun. Əvvəla Murad bəyə və onun heyətinə belə möhtəşəm şovunu hazırladığı üçün təşəkkür edirəm. Hamıya axşamınız xeyir deyirəm. Və ayrıca hər bir yarış iştirakçısına uğurlar və ədalətli oyun arzu edirəm. Bildiyiniz kimi, Viva Şiriniyyat evi 3 ilə yaxındır artıq fəaliyyət göstərir və 4 dənə dükkanımız var hal-hazırda.
Önümüzdeki günlerde inşallah 5. dükkanı açacağız. Yusuf Seferov 22 ünvanında. Her birinizi oraya davet edirəm. Ve Viva Şiriniyat Evinin ürəkdən hazırladığı şiriniyatları ürəklə dadına bakmağa her birinizi davet edirəm. Sağ olun, minnettarım. Teşekkür ederim Viva Şiriniyat şirketine. Bilmirəm valla, aziz iştirakçılar. Yiyeceksiniz bu tortlardan, bu şiriniyatlardan. Mirsalam, sənə icazə verilmir yemək. Və növbəti iştirakçımız. Biraz hızlandırırıq, biraz intriqa yaradırıq. Əziz dostlar. Reklam mı gedir, yoxsa devam eləyirik? Devam eləyirik. Və növbəti iştirakçımız Tərlan. Yox. Tərlanı dəvət eləyirik. Məni coşdurmayın, xahiş edirəm. Canlı efirde Tərlanı gözləyirik. Bizim sevimli aksiyorumuz. Tərlan Nur Yaşar, aksiyor. Maşını qazanmaq üçün silahım səbir, bir də neytrallığı qorumaqdır. İki dəqiqənin içində ağlatmaq olar mənə. Qoyun elini şir bir içində dünyaya gəlir. Ona görə də bu adamda kompromis variantları yoxdur və çox tələbkardır, həm özünə qarşı, həm ətrafa qarşı tələbkardır. Özümü onlardan fərqləndirmək istəməzdim. Sonunda burada olanların hamısı sənət adamlarıdır. Dostlarına çox arxayınam SMS barədə. Düşünürəm ki, SMS-ə əgər qalsa, mən heç kimə SMS-də üzməyəcəm. Bacanaqlar serialında ikinci dərəcəli rolda oynuyor və bilmirəm ki, heç özüm də bilmirəm ona nə deyim, heç özüm inanmıram ona ki, o qalib ola, o orada, bilmirəm, aparıcı bir qüvvə olar, o orada nəsə belə bir əsas bir figur ola, özüm inanmıram, bilirsiniz nəyə görə, çünki söylədim də, ikinci dərəcəli rol oynayıb. Mən finalı seçmirəm, finalı hər kəs öz-özü üçün seçir. Hal-hazırda mən bu maşını sürmək istəyirəm və əlimdə olan maşın bundan daha zəifdir. Verilişin ilk mərhələlərində tamaşaçının rəğbətini qazana biləcək, amma daxili münasibətlərdə ola bilər ki, bəzi adamları qıcıqlandırsın, böyük əksəriyyəti qıcıqlandırsın. Maşını udana bir sözlə halal olsun. Mən özümdən çıxardım. Səbrim var, amma səbrimi də yoxlamayım. İştirakçılar arasında nə bacanaqlar var, nə üç bacı var. Eynəcə, sizin işiniz çox çətin olacaq, öyrəşmişsiniz sizə artıq. Çətinliklər görə-görə gəlir, amma burada da bacanaqlardan da yaxın adamlar var. Aparsız hər halda. Uğurlar arzuluyuram, buyurun. Və davam edirik, davam edirik. Niyəm Salami Salam oğlu, Masalın Ərkinan kəndində böyük bən adam olmuşam. Məndə silah həmişə düzgünlüyü olub ki, hər şeyin düzgünlüyü, hər şeyin sonunda gözəlliyi yaradır. Niyam Salami, onu demək istəyirəm ki, çox emosional insandır, çox kövrək insandır. Orada gərək savaşasan. Valla, Niyam məndən incinməsin, amma Niyam savaşan insan deyil. Obrusu iştirakçılardan üstün cəhətim o ola bilər ki, mən özüm kimiyəm, həyatda da, efirdə də, hər yerdə də. Mədəniyyətsiz, mədəniyyətdən uzaq, tərbiyədən uzaq, ağzına nə gələrsə, danışarsa, o adam maşını qazanarsa, maşını ona layiq bilmərəm. Şir bir gündə dünyaya gəlib, eyni zamanda əcdaha elinə təsadüf edir onun dünyaya gəldiyi. Xarakterçə otludur və olduğundan daha güclü görünür, olduğundan daha imkanlı şəxs obrazı yarada bilir. Flankəsin flankəsi varsa, mənim də xalqım var, mənim də perestişkanım var, mənim düzgün 100 nəfərim var. Məni tamaşaçılarının gözündən heç kimsə ala bilməz. Bir insan ki,
qəlbi kövrək oldu, o heç vaxtı yumruğu güclü olan insan ola bilməz. Onu incidib, onun xətrinə dəyib, onu küstürüb göndərəcəklər. Baş açmayacaqsa, nə oradan, niyam? Kim düz danışırsa mənə qrupdayam. Qıcıqlandıranlar çoxdur. Rəqiblərimə imanı sözümü ola bilər ki, özləri kim olsun həyatda, əgər reality show-dursa. Ya, əziz dostlar, siz bilirsinizmi ki, Niyam həm də çox mahir aşbazdır. Bu qələbənin resepti nədir? Bunu söyləyə bilərsiniz? Qələbənin resepti bozbaş. Təşəkkür edirəm. Yerinizi ala bilərsiniz. Və əziz dostlar, mən növbəti sponsorumuzu sizə təqdim etmək istəyirəm. NLT Telekomun nümayəndəsi Vüqar müəllim. Heç axtarmaq lazım deyil, hamısı buradadır. Buyurun, sizi eşidək. Öncəliklə, axşamınız xeyir olsun. Mən NLT Telekom adından burada olan hər kəsi və ekranları qarşısından bizi izləyən Azərbaycan xalqını salamlayıram. Biz çox şadıq ki, yenidən NLT Telekom olaraq Maçın Reality Show-sunda sizinlə birlikdəyik və əməkdaşlığımız əbədiləşir. Bu reality show həqiqətən də hər zamanki kimi möhtəşəmdir və möhtəşəm olmağa davam edir. Bunun üçün başda Murad bəy və siz Nərgiz xanım olmaqla mən sizi təbrik edirəm. İnşallah daha neçə proqramlar arzulayıram, verilişlər arzulayıram. Burada iştirak edən iştirakçılara, yarışmacılara uğurlar arzu edirik. Necə deyərlər, oyunçu aparsın. İnşallah biz təşəkkür edirik sponsorumuza və davam edirik. Növbəti iştirakçımız gəlir. Samir Piriyev. Mən Samir Piriyev, 1981-ci ildə yanvar ayının 24-ündə anadan olmuşam. Ümumiyyətlə, mənəmlik iddiasında olan adam deyirəm, xoşlamıram. Yəni, heç vaxta olmayacaq belə bir şey. Samir Piriyev Maşın Show-da ən popülər olan, həm belə deyək də il baxımından, həm də belə simacan ən popülər olan müqənnilərdən biridir. Amma Samir Piriyev də bir şey yox deyib elə, yumruğunu vırsın deyilsin, sən mənim dalımca gedəcəksən və mənə inandırsın ki, gəl mənim dalımca, mən sənin dalında dayanmışam. Bir də ki, heç kimin qəlbinə, xətrinə toxunmaq istəmirəm. Həmişə çalışıram ki, özümü gözləyim. İddialı deyiləm ki, kimlənsə düşmənçilik eləyim. Meymun ilinin dolça bürcündə dünyaya gəlib, ona görə də bu insanın xarakterində incisənətə, gözəlliyə meyil güclüdür. Öz bildiyim oyunu aparacam. Yəni, mən kiminsə, belə deyək də, diktəsi ilə, kiminsə sifarişi ilə, kiminsə, ay bunu belə eləyək, ay onu eləyək, yenə dedirəm, o mənlik deyil. Dünya malına görə istəmirəm simamızı itirək. Sacré papa, dis-moi où es-tu caché, ça doit faire au moins mille fois que j'ai compté mes doigts. Ay, hamınız üçün çox yaraşıqlı, siz bunu söyləmək istəyirdim. Samir, biz Türkiyədə olan yarışmalarda sizin ifanızı izləmişik, çox həyəcan keçirmişik. İndi Maşın Show-da vətəndə yarışırsınız. Harada daha asandı sizcə? Hoş gəlmişəm Maşın Show-ya, maşın mənim. Bunu bilin, hadi, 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 hadi. Haydi, teşekkürler, uğurlar. Ənənəmizi bozmadan növbəti sponsorumuzu təqdim edirəm. Ulduz Şokolad Fabrikinin nümayəndəsi Anar Məli. Abbas gəlmək istəyirdi bizim sevimli müğənnimiz, baxın. Buyurun, şokoladlar bol olacaq, belə başa düşdüm. İnşallah bol olacaq.
Əvvəla möhtəşəm maşın şovunun möhtəşəm iştirakçılarını və tamaşaçılarını Uğurlu Şaqlar Fabrik adından salamlayıram. Nəqiz tamçısı da salamlayıram. Xeyirli və uğurlu olsun deyirəm. Fabrikimiz adından iştirakçılarımıza səbir, dözüm arzu edirik. Ən layiqli olan qazansın deyirik. Və bu arada onu da qeyd edim ki, sonda qalib iştirakçımıza Uğurlu Şaqlar Fabrikində kreativ və möhtəşəm bir hədiyəsi olacaq. Qoy bu sır olaraq qalsın. Sonda finalda biz onu qalib iştirakçımıza təqdim edəcəyik. Təşəkkür edirəm. Bir daha hamıya uğurlar. Biz təşəkkür edirik və səbirsizliklə o sürprizi gözləyirik, Anar müəllim. Çox sağ olun, çox minnətdarıq. Buyurun və davam edirik növbəti iştirakçımız, əziz dostlar. Çingiz Mustafayev, müğənni, gitarist. Mənə elə gəlir ki, həyatda ümumiyyətcə qalib gəlmək üçün düzgün yaşamaq lazımdır. Çingiz adı Monqol dilində möhkəm deməkdir. Bu ad kimdə varsa, o çalışır ki, özündən asılı olmayaraq şuuraltı özünü daha möhkəm, daha yığcam, daha güclü göstərə bilsin. Hiləgərlik düşünürəm ki, məndə yoxdur və olsaydı çox yaxşı olardı, amma əfsuslar olsun ki, verilməyib mənə. Çingiz orada ən azı 2 həftə qalacaq. Çünki sözün yaxşı mənasını dik burun oğlandı. Bugünkü gündə artıq haradasa mən də öz yerimi bu sənətdə tutmuşam. Fəlsəfi insanım, fəlsəfəni çox sevirəm, həyata da tamamilə başqa gözlərlə baxıram. Çingiz Mustafayev at ilinin bağlar bücündə olduğu üçün onu cəmiyyət ətrafı xoşlayır. Çünki o çox fədakar insandır, çalışır insanlara kömək eləsən. Ümumiyyətcə, məqsədə çatmaq üçün ən vacib odur ki, birinci növbədə insan öz insanlığını qorumalıdır və tamaşaçıların gözü önündə özünü gözdən salmamalıdır. Açığın deyim, bu sənətdə demək olar ki, dostum yoxdur. Çingizin son zamanlar uğurları o qədər olub ki, biraz ulduzluq xəstəliyinə tutulub. Çingiz özünə tabe edə bilmir insanları. Yəni, əgər maşın şouda qruplaşma baş versə, mən deməzdim ki, o məhz hər kəsə öz ətrafına yığan bir insandır. Bəzi yarışlarda elə çox vaxtı yaxşı olmayanlar qazanır. Zəif bir insan qazansa, heç də təcrübələnmərəm. Mən bu maşını qazanmaq üçün mən bilirəm ki, maksimum hansı yolları ələfə bilərəm. Rəqiblərə bunu deyə bilərəm ki, əsas maşın deyil, əsas maşının markasıdır. Orasındadır ki, siz yeni ulduz yarışmasında adi insanlarla yarışdınız və yeni ulduzun ulduzu oldunuz. Burada bütün iştirakçılar ulduzdur. Necə baş çıxaracaqsınız? Düşünürəm ki, bu yarışma yeni ulduzdan çox fərqlənir və burada insanın daxili insanlığı üzə çıxa bilər. Odur ki, mən düşünürəm ki, bu yarışmada insan olduğu kimi özünü aparmalıdır. Həyatda necədirsə, məsələ, maşın şovda da özünü aparmalıdır. Vay, sizin işiniz çox çətin olacaq. Çünki özünüz ki, yox, bir balaca, orada bir baş çıxartmaq lazımdır. Biraz intriqa, biraz da qruplaşmalar filan. Nəyəsə, sizə uğurlar arzulayıram. Bilirəm ki, yaxşı çıxacaq işin içindən. Təşəkkür edirəm. Tamaşaçılarımız, bilirsiniz ki, bayaqdan girişdə bizim həmkarımız, əziz dostumuz Ramil iştirakçılarımızı qarşılayırdı. Amma artıq iştirakçılarımız dözməyib, hamısı buradadır, bu yan yörədədir, bir-bir çağıracaq onları. Amma Ramili alqışlarınızla bura dəvət etmək istəyirəm. Ramil, təşəkkür edin, gəlsin. Elxan, silahla gəlməmişəm. Elxan sözü qədim türk sözüdür, elin böyüyü, mənasını daşıyır. Amma Qaraqan təxəllüsünü götürməyə onun doğuşanlığından yox, qoçluğundan irər gəlir. Qoç o dünsürlüdür, o dünsürlü adamlar daha kəskin, daha barışmaz görünmək istəyirlər. Hər bir insanın digərlərindən üstün cəhətləri var və yəqin məndə də nələrsə var. Hər kəs nədəsə başqasının ağıllıdır. Bilirəm ki, o kitabı yazıb gözəl. Gözəl mahnıların, mətnlərinin müəllifidir. Heç bir halda əsəbləşmirəm. Məqsədə çatmaq üçün
vicdan. O qədər çox dostum yoxdur show biznesdən, ona görə mənim özüm üçün də bu çətin olacaq biraz. İnanıram ki, bu insan sona qədər gedə bilər. Çünki iddiası və necə deyərlər, belə yumruğunun, sözünün gücü olan insana bənziyir, belə tanıyıram. Başqa iştirakçılardan fərqli olaraq, Elxan şov adamı deyil, şov göstərməyəcək orada. İnanmıram ki, özümə edə aparacam ki, kiminsə gözündən düşün. Qadınla biraz incə mübarizə aparmaq lazımdır. Kimin səni çıxartmağı o qədər vacib deyil, yəni ki, burada ayıb bir şey yoxdur bu oyunda. Bu verilişin efirə getdiyi müddət onun üçün uğurlu müddətdir, amma verilişin sonuna yaxın bu uğur yavaş-yavaş azalacaq, özü də gücünün tükəndiyini hiss edəcək və ola bilər ki, özü verilişdən imtina edib geçsin. Qəti qərarım yoxdur, yəni kiməsi mən udmalıyam. Çox istəyərdim ki, bir əlimiz maşının üstündə olanda, digər əlimiz də vicdanımızın üstündə olsun və heç kəsin orada vicdanı əldən getməsin. Yazarımız Elxan Qarağan Milli Kitab Mükafatının qalibi A romanı ilə çox cəsur, çox istedadlı gənc yazarımızdır. Elxan, necə yarışacaqsan bu yarışmada? Bilmirəm, yəni daha çox həyat təcrübəsi kimi baxıram və istənilən arada yaxşıdır yəni. Bilsə, sən həm də repçisən, rep olacaqmı? Vədaətən. Yox, bilmək olmaz, indi belə deyir. Gözlüyün, hər şey olacaq, rap də olacaq. Buyur, səni təbrik edirəm və uğurlar arzuluyuram. Və növbəti iştirakçımız. Hüseyin, Hüseyin Məhəmmədoğlu. Mən musiqini hər tərəfli bilirəm, Salatlıya. Musiqiçinin sevənlər biraz az olur. Gözəl ifaçıdır. Gözəl klarnet ifaçısıdır. Amma belə deyək də, bu, orada axı klarnet ifa eləmək lazım deyil. İştirakçılarla tanış oldum biraz adlarından. Hər bir güclü iştirakçılardır. Rəqiblər hamısı yaxşı insanlardır və səmimi insanlardır, çox istədiyim insanlardır. Verilişin əvvəlləri onun üçün çox cansıxıcı olacaq və özünü nafəras hiss edəcək verilişdə, əgər əsəbləri dözə bilsə, verilişin sonuna yaxın uğurları ola bilir. Amma veriliş ilk baxışdan onun üçün uğurlu il deyil. Kiməsə böhtan atanda özümdən çıxıram. Səbirsiz olduğumda, əsəbləşdiyində köbutda ola bilirəm. Mənim üçün ən böyük şeylərdən biri də orada iştirakdir. Maşını aparmaq bir o qədər o barədə fikirləşməmişəm. Arxa planda olan insan heç vaxt lider ola bilməz. Arxa planda olan insan heç vaxt kütləni özünün arxasını canpara bilməz və özünə inandıra bilməz insanları. Həyatda udmaq da var, uduzmaq da var. Ona hazır olmaq lazımdır hər zaman. Qətiyyən qruplaşmada görmürəm və görmək də istəmirəm. SMS yarışında ehtiyat etdiyim iştirakçı yoxdur. Gəlin bir-birimizlə mehriban olaq. Bir maşına görə düşmən olmayaq. Hüseyin Məhəmmədoğlu! Onun klarnetdə ifası möhtəşəmdir. Amma hər zaman klarnetdə ifa edərkən siz müğənnilərin, ümumiyyətlə, iştirakçıların arxasında dayanırsınız. Bu dəfə, bu yarışmada önə çıxa biləcəksinizmi? İlk öncə hamınızı salamlayıram və rəhmətli atamın ruhuna xahiş edən bir alqış. Təşəkkürümü bilirəm. Yəqin ki, çox sağ ol üçün. Yəqin ki, yaxşı olar inşallah. Çox sağ olun, minnətdaram. İnanırıq ki, yaxşı olacaq. Hüseyin, buyurun. Dostlarımızın iştirakçılarımızın yanına! Vüqar Vüqarlı, sadəcə olaraq jurnalist. Əsas silahım iradəm. Vüqar Vüqarlı,
Pələngilini də olsa bir gündə dünyaya gəlib. Pələngilinə dünyaya gələnlər küsəyən olduqları üçün ola bilir ki, yarı yoldan məqsədlərinə çatmamış qayıtsınlar. Demək olar ki, hamını özümdən ağıllı sayıram. Hiyləgər olsaydım, mən bu dəqiqə burada oturmazdım. Başqa yerlərdə oturardım. Ən çox o maşın o iştirakçıların arasında elə mənim özümə lazım. Və mən bura nə özümü piyar etməyə, nə toylarımı tutmağa, nə də hansısa bir qalmaqal etmək üçün gəlməmişəm. Mən məqsəd qoymuşam özümün qabağında maşın odurmaq və mən məqsədimə nail olmaq üçün gəlmişəm. Sözü üzək deməyi bacarıram. O iştirakçıların yarısından çoxunda o kompleks var. Onlar sözü üzək deməyi bacarmırlar. Ya da istəmirlər. Ümumiyyətlə, Vüqar-Vüqarlı, mən belə deyim, bu şounun bəlkə ən maraqlı iştirakçılarından biri olacaq. Orada elə bir adam var ki, ona bax, ümumiyyətlə qırğına çıxacaq. Mən inanmıram Vüqar səs toplasın. Çünki onun dedikləri elə kəlmələr var ki, hətta tamaşaçını belə qıcıqlandıra bilər. Qadın gözyaşları yeganə bir şeydir ki, onun qabağında mən acizam. 6 aydır hazırlaşıram. Necə deyərlər, özümə çox belə məşhur bir məşqçi tutmuşam. O Facebook səhifəsi ilə o artıq bütün dünyaya da məşhurlaşıb. Onun adı Atəş Vüqarlıdır. O 6 ayı var. Gecə də, gündüz də, gecə yatmamağa, hər bir şeyə reaksiya verməyə elə gedib ki, mən inanıram ki, orada heç yuxusuzluqdan heç əziyyət çəkməyəcəm və arzulayıram ki, hamı özünə güvənsin. Alkışlar, alkışlar. Növbəti iştirakçımız gəlir. Vüqar, Vüqarlı. Either your mind or your mind. Her gün bıçağı kəsibdir. Her gün bıçağı kəsibdir. Right here, right now, is all we got. Her gün bıçağı kəsibdir. Little party ever killed nobody. Vüqar bizim çox hörmətli jurnalistimizdir. Hər şeydən, hamıdan xəbəri var. Amma bilmirəm ki, bax bu maşın şouda sizə bu məlumatlar, bu bildikləriniz, yəni şou nümayəndələri haqqında, iştirakçılar haqqında bildikləriniz kömək olacaq yoxsa yox? Əlbəttə olacaq. Onun xəbəri yoxdur. Ərəsindən bir dənə dosya artıq hazırdır. Dosya hazırdır. Yola salaq, yola salaq. Yoxsa bu saat bütün dosyaları açıb tökəcək. Vüqar, buyurun, buyurun. Əziz qonaqlarımız, həmkarlarımız, şou-biznes nümayəndələri, mən Orli Servizə bu nəfis tərtibat üçün minnətdarlığımı bildirmək istəyirəm və sizin alqışlarınızı, gür alqışlarınızı eşitmək istəyirəm. Çox sağ olsun Orli Serviz. Où est ton papa? Dis-moi où est ton papa? Sans même devoir lui parler, c'est ce qui ne va pas. Bugünkü maşın şouda bizim çox hörmətli bir qonağımız var Özbəkistandan. Əfsanəvi bir ifaçı Ziyad Uçquduq qrupunun rəhbəri. Hoş gəlmişsiniz, səfa gətirmişsiniz. Aleykum. Aleykum, aleykümə salam. Disklar gəlir, disklar. Ya ben çünkü Kuleydur Rus diliyle konuşur. Affediyorsunuz. Ama başa çürük biz. Tanışırdık. Я действительно очень мне приятно участвовать на этом мероприятии. Действительно, мне в моем сердце оставит большое впечатление. Настолько, как раз, интересно, красиво и настолько драйв такой. Я стою, настолько я радуюсь, что сегодня участвую в этом мероприятии. Я хочу пожелать всем участникам удачи, чтобы они достигли своего цели, и радовались, что есть такие передачи в вашем... Как сказать, я хочу передать... Я передам ему раду. Волосы настоящие? У меня тоже настоящие. Спасибо большое за участие, спасибо. Нет, я понял, что не парик. Ha,
kişiyi anlar. Maşın kazanmak için esas silahım intellekt ve SMS'ler. Çok bile hassas insandı anar. Mənə çok maraqlıdır ki, anar doğrudan da ne acəbsə bura gəlib, ama səs kazanacak. Səsə %100 əminəm anara. Özümü bəzən hiləgər sayıram, baxır situasiyaya. Sevənlər deməzdim məni. Sevməyənlər daha çoxdur. Üstün cəhətim digər iştirakçılardan oldu ki, yuxusuz qala bilirəm. Acdığa davamım var və əsəblərim yerindədir. Verilişin ilk mərhələlərində uğurları olacaq. Birinci verilişdən çıxmasa eğer, bir neçə verilişdə biz onu görəcəyik, amma verilişin sonunda yəqin ki, iştirak etməyəcək. Bəzən səbirsiz oluram, bəzən kobud oluram, daha çox və bəzən də hiləgər. Mənə elə gəlir ki, maşın şou ən hasant yoldur maşın qazanmaq üçün. Maşına ehtiyacı yoxdur. Sadəcə qalsa yəqin ki, iddialı olduğunu bildirəcək və sözünü deyib küsən insanlardandır. Ruhlaşmanın lideri olmayacağım. Çünki daha çox ağırlıq liderə düşür. Və liderin yuxarıdan düşməyi də çox sərt olur. Bilmirəm orada lider kim olacaq, çünki onu ancaq və ancaq ayın 14-ü biləcək. Anar bizim çok sevimli vizajistimiz, stilistimiz. Anar, bak tekçə ulduzlar yok, elə adi müştəriler de sənə çok etibar edirlər. Burada necə? Bizim şovunun iştirakçıları etibar edəcəklər mi sənə, səncə? Bunu şovun gedişatında biləcəyik və demək istəyirəm ki, çox gözəl görsənirsiniz və bütün gənc teleaparıcıların divasısınız. Təşəkkür edirəm, çox sağ olun. Anara uğurlar arzulayırıq. Məmmədov iş üzrə meneceri Fuad Qəhrəmanov. Hər kəsi salamlayıram. Biz çox məmnunuq ki, Azərbaycan televiziyasında populyar olan maşın şov verilişi yenidən ekranlarımıza qayıdır. İnanır ki, bu mövsümdə də digər mövsümlərdə olduğu kimi maşın şov öz baş verən hadisələrin bu dinamikliyi, gərginliyi ilə yenə də tamaşaçılarımızın diqqət mərkəzində olacaq. Bir qədər də bu mövsümdə iştirakçıların uğrunda mübarizə aparacaqları avtomobil barəsində məlumat vermək istərdim. Bu avtomobil öz dizayn və performansı ilə hər kəsin nəzərini cəlb edən tam yeni bir Mazda 6 modelidir. Bu avtomobil demək 100 kilometri 7.8 saniyə qət edən və 192 at gücünə malik olan bu avtomobil sürücüyə inanılmaz sürət duyğusu bəxş edir. Bu avtomobili 26.900 manatdan başlayan qiymətlərlə sizlərə təqdim edirik. Həmçinin çox sərfəli kredi şərtlərlə də onu sahib ola bilərsiniz. Nə deyə bilərəm? Əsl Yapon keyfiyyəti olan Mazda 6 ilə hər zaman diqqət mərkəzində olun. Təşəkkür edirəm. İştirakçılarımıza da bu mübarizədə uğurlar arzu edirəm. Çox sağ olun. Mən minnətdarlığımı bildirirəm və demək istəyirəm ki, Mazda avtomobili həm xanımlara yaraşır, həm də bəylərimizə. Amma bilmirəm, valla kim udacaq. İnşallah bunu gələcəyə göstərəcək. Çox minnətdarıq. Təşəkkür edirik Fuad müəllim. Və davam edirik növbəti iştirakçımız. Məmmədov Eduard Tofikoğlu. Maşını qazanmaq üçün ən birinci silahım güc, həvəs və dözümlüyüm. Eduard Məmmədov Oxatan Bürcündə Atilla dünyaya gəlib. Hərbici insanlardır, məqsədyönlü insanlardır, döyüşkən insanlardır. Bizdə də elə momentlər var ki, döyüşdə görürsən ki, qaydaları pozmaq, neysə belə bir şey. Amma mən həmişə döyüşdə centlemen kimi olmuşam. Bəlkə onun vurduğu hərəkət
o gücə malik deyil ki, onun danışdığı o kəlmələr, yəni çox danışır, dəhşətli dərəcədə çox danışır. Mən elə o qədər danışacaq, onun birinci bəlkə də onu oradan xaric eləyəcəklər. Mən deyə bilmərəm dəqiq mənə istəyən nə qədərdir, amma bilirəm ki, istəyən çoxdur. İndi mən də çalışacağım, onları sevindirəm. Burada çox sifət değişilecek, çox maskalar çırılacak burada. Onları hamısını biz görəcəyik. Verilişin ilk mərhələlərində o dözə bilsə, əsəbləri dözə bilsə, verilişin sonuna yaxın, ona ya gözünün gücünü hiss edəcək, ola bilər ki, özü verilişdən çıxsın və yaxud da onu verilişin sonuna qədər biz verilişdə görməyik. Mən bilirəm, burada o fərdlər var, zərbələr olacaq, padnoşkalar olacaq, amma onlara mən hazıram. Rəqib kimi əlbəttə ki, çəkinə bilərlər. 17 qat dünya çempionu olmaq asan məsələ deyil, ondan mən də çəkinərəm. Bu show biznes aləmində olan insanlar, bu ora yığılanlar, nəinki 17 qat dünya çempionu, 24 qat dünya çempionu da olsa gözləri işinə görmür. Ona görə Eduard qoxusun onlardan, onlar ondan yox. Məni idmançı kimi istəyən çoxdur və mən üçün orada rəqib olmayacaq SMS-larda. İdmançımız 17 qat dünya çempionu, əziz dostlar. Eduard, bax siz 17 dəfə dünya çempionu olmuşsunuz. Sizdən başqa 17 iştirakçıya qalib gəlmək sizə kömək olacaqmı, yoxsa yox? Bəli, 17 dəfə dünya çempionu olmuşam. Mən həmişə başqa-başqa ölkə idmançıları ilə görüşmüşəm. İspaniya, Rusiya, Ermənistan, həmişə onları qalib gəlmişəm. Amma burada biz hamımız azərbaycanlıyıq, biz bir oyuncu. Mən həmişə demişəm və deyirəm indi, kim maşını aparacaq, halal xoşu olsun. Amma haqq ədalətdə aparsın, uğurlar olsun. Bax, mən bilirəm ki, bugün maşın şovunun növbəti buraxılışında əvvəlki şovlarda iştirak eləyən bizim gözəl sənətkarlarımız olub, müğənnilərimiz olub. Kimlər olub buradan? Bax, Aksana, ay Allah, Elçin, Aksana, Emi, ay, bax, üçü də buradadır. Ümumiyyətlə, Nərgiz xanım, mən əvvəla istəyirəm təbrik eləyim maşın şovunun açılışı ilə və mən demək istəyirəm ki, bugünləri siz çox gözəlsiniz. Oy, təşəkkür edirəm, siz də gözəlsiniz, valla. Təşəkkür edirəm. Biz maşın şovunun, belə deyək də, bax, bu kruq keçmiş iştirakçılardır. Emil qalibimizdir. Aha, Emil, maşını sən aparmısan? Yo, təşəkkür edirəm, salamlayıram. Mən Sadıq meyxana çaparıb, sadəcə olaraq ikimiz qalmışıq, finalist olmuşuq, bəli. Bunların da rəhbəri mən olmuşam. Bunlar bir yerdə məni elə bir ki, axıracan çatdırıblar və axırda da gəşək məni yola salıblar. Amma görürəm ki, dostluğunuz möhkəmdir. Əziyyət vermək istəməmişik, əziyyət vermək istəməmişik. Biz də ona görə iştirakçılara istəyirik ki, demək, uğur arz edək bu bir. İkincisi də ki, öz səmimi üzlərin qorusunlar. Təşəkkür edirik, eşitdiniz də, əziz iştirakçılar. Bizim keçmiş iştirakçılarımızın arzularını eşitdiniz yəqin ki. Və, əziz dostlar, həqiqətən də bugünkü şovumuz başlayır və möhtəşəm də davam eləyəcək. Və bu möhtəşəm maşın şovunun baş sponsorunu təqdim etmək istəyirəm. Çox təşəkkür edirəm elə əvvəlcədən və dəvət etmək istəyirəm. Baş sponsor Qarant Sığorta Şirkətinin satış şöbəsinin müdiri Rəşad Quliyev. Minnətdarlığımızı bildiririk. Çox
sağ olun ki dəstək olursunuz. 18 gün ərzində tamaşaçılarımız bu möhtəşəm şovunu izləyə biləcəklər. Məhz sizin və digər sponsorlarımızın sayəsində. Buyurun. Təşəkkür edirik. Hörmətli xanımlar və cənablar, hörmətli Nərgiz xanım. Qarant Sığorta şirkəti adından hər birinizi salamlayırıq və hər iştirakçıya uğurlar arzuluyuruq. Beləliklə, həmişə olduğu kimi bir-iki kəlmə söz demək istəyirəm. Qarant Sığorta şirkəti Azərbaycan sığorta bazarında yeniliklərə imza atar və bu günləri sizə yeni məhsulları təqdim edir. Bu kupondur. Zəhmət olmasın. Demək, bu məhsulun özəlliyi nəyədən ibarətdir? Demək, müqayisə olunmaz səviyyədə kiçik məbləğ ödəməklə bir çox risklərdən maşınınızı, avtomobilinizi və evinizi sığortalaya bilərsiniz. Bütün iştirakçılara bu günləri bu kupon hədiyə olunacaq. Ondan savayı ən böyük üstünlüyü ondan ibarətdir ki, sığorta hadisəsi baş verdikdən sonra bizim şirkət tərəfindən sığorta ödənişindən başqa müştəridən heç bir əlavə, belə deyək, azad olma, onu bilirsiniz, franşiza tətbiq olunmur, tutulmur. Yenidən bütün iştirakçılara uğurlar arzuluyuram. Təşəkkürlər. Biz sizə minnətdarlığımızı bildiririk. Bir daha Qarant Sığorta baş sponsorumuz. Çox təşəkkürlər. Və davam eləyək. Davam eləyək. Orxan Babazadə, qarşımdakı insana kinli ola bilərəm, qarşımdakı insana nəsə bir zərər yetirə bilərəm. Belə bir xarakterim var. Orxan Babazadə meymun elinin xərçəng bürcünə dünyaya gəlib. Bu belə xarakterli insanlar çox böyük uğur sahibləri olmurlar. Ona görə də verilişin gedişində mən inanmıram ki, verilişin ortalarına qədər bu adamın daxilə enerjisi kifayət eləsin. Əslində maşını udmaq üçün gəlməmişəm, prosto özümü sınamaq üçün, özümü yoxlamaq üçün gəlmişəm. Orxan Babazadəyə populyarlıq lazımdır. Orxan Babazadə məhz bu maşına gəlib ki, özünü reklam eləsin. Məqsədinə çatmaq üçün belə düşünürəm ki, hər bir vasitədən istifadə etsən, istədiyin arzuna çata bilərsən. Şov biznesdə olan nümayəndələrlə məncə dost olmaq olmaz. Çünki dost tamamilə başqa bir şeydir. Yəni, bu bir oyundur. Oyunda heç bir insan gözünə görsəməməli. İstər qadın olsun, istər kişi olsun. Ən çox SMS yarışmasında elə də ehtiyat etdiyim müğənni yoxdur. Yəni, çünki həmişə özümü güclü hesab etmişəm və bununla da fəxr edirəm. Orxanın səsdən heç bir kasatlığı olmayacaq. Orxan lider başçısı olmayacaq. Orxan kim nə deyəcək, onu eləyəcək. Gedək, gedək, qalaq, qalaq. Gözləyin, Orxan Babazadə gəlir. Çətin olmayacaqmı sənə, əziz dostum? Çox sağ olun, təşəkkür edirəm. Hərkəsin axşamı xeyr olsun. Gənc olduğum üçün əlbəttə ki, biraz çətin olacaq. Yəqin ki, bu çətinliyi məharətlə öhdəsindən gələcəyik, inşallah. Uğurlar arzuluruq və Orxanı yola salırıq iştirakçılarımızın yanına. Dözüm və iradə mübarizəsi indi başlayır. Özünü və münasibətləri maşınla sınağa çəkmək arzusunda olanlar artıq meydandadır. İndi yalnız onu gözləyirlər. Biraz fərqli, biraz dəyişmiş, bütün maşınların
baş qəhrəmanı. Xanımlar və cənablar, qarşılayın Maşın və onun aparıcısı Murad Dadaşov. Bütün burada toplaşan insanlar adından mənim çox dərin təşəkkürlərim Azərbaycan televiziyasının ən böyük ulduzu olan, apajral sırasında ən kraliç olan Nərgiz Cəlilova. Bugün bizimlə birlikdə dərin təşəkkürümüzü bu gözəl, ən böyük şovumuzun İlk günü ən gözəl, ən çətin məsuliyyətimə Nərgiz xanım həyata keçirdi. Təşəkkür edirik, çox sağ olun. Ramil İbrahimov dostumuz, aparıcımız, həmkarımız, təşəkkür edirik Ramil. Minnətdarıq sənə, çox sağ olun. Bizimlə birlikdə İlahə Şıxlinskaya və Tofiq Orucov təşəkkürlərimizi bildirir. Gözəl bizim radio DJ-lərimiz. Hörmətli iştirakçılar, xahiş edirəm maşın ətrafına. Böyük bir fasilədən sonra Azərbaycanın bir nömrəli reality şovusu yenə də efirdədir. Xanımlar və cənablar, bu şovya qatılıb dəstək verən bütün şirkətlərə, sponsorlarımıza dərin təşəkkürlərimizi bildiririk. Çox sağ olun və alqışlarınız bizim əziz sponsorlarımızdakı bu şovunun ərsəyə gəlməsində ən böyük əməyi oldu onların. Çox sağ olun. Hər biri haqqında bu müddət ərzində biz sizə danışacaq, məlumat verəcəyik. Əziz dostlar, onlar 18 nəfərdir və yalnız bir maşın uğrunda mübarizəyə başlayırlar. Bu, hörmətli dostlar, hörmətli iştirakçılar, bəlkə də bu sonuncu gecədir ki, növbəti səhərə siz 18 olaraq çıxacaqsınız. Sabahdan etibarən şovunu ən azı bir nəfər tərk edir. Beləliklə, hörmətli dostlar, hörmətli iştirakçılar, bir əlinizi, məşğul olmayanızı xahişəm qaldırasınız. Maşın üzərindən əllərinizi götürün. Götürün maşın üzərindən. Biz birlikdə 5, 4, 3, 2, 1. Biz mübarizəyə başladıq. Beləliklə, şovumuza qatılan möhtəşəm maşının iştirakçıları İntiqam Rüstəmov, Günay İbrahimli, Şəhriyar Əvilov, Roza Zərgərli, Günel Hümbətova, Aydan Axundova, DJ Çina, Erlan Nur Yaşar, Niyam Selami, Mirsalam Mirsalamov, Orxan Babazadə, Çingiz Mustafayev, Elxan Zeynallı Qaraqan, Hüseyin Məhəmmədoğlu, Vüqar Vüqarlı, Anar Ağakişiyev və Eduard Məmmədov. Əlbəttə ki, Samir Piriyev də. Samir Piriyevlə birlikdə, bəli. Əziz dostlar, hər gün, hər gecə düz ən azı bir 18 gün buradayıq. 23:00-da mən sizi gözləyirəm. Maşın, möhtəşəm maşının qızğın mübarizə gecələrini bizimlə birlikdə keçirin. Ən baxımlı kanalda. Bugünə isə bu son. Biz sizinlə vidalaşırıq. Düz sabahdan etibarən möhtəşəm maşın, onun sponsorları və mübariz iştirakçıları bu avtomobil uğrunda mübarizəyə qatılacaqlar. Gecəniz xeyrə qalsın. Bizimlə qalın.